Amerikanın hipersonik layihələrinin hər tərəfli müzakirəsi, qlobal raketdən müdafiə sisteminin yaradılması və kosmosda silahların yerləşdirilməsi, habelə bu strateji sahəni son dərəcə sabitləşdirəcək digər proqramlar olmadan Rusiyanın hipersonik silah sistemləri ilə ABŞ-la heç bir diyalog ola bilməz. Bu, bizim geri götürməyəcəyimiz əsas şərtimizdir. Telegraf.com xəbər verir ki, bu sözləri Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Rybakov deyib. Amerikalıların son zamanlarda eksotik adlandırdıqları bir sıra yeni sistemlərimizə gəldikdə, biz bunlar haqqında danışacağımızı istisna etmirik. Amma bu sistemləri vakumda müzakirə etməyəcəyimizə xüsusi diqqət yetirmək istəyirəm. Bunlar vəziyyətdən asılı olmayaraq sadəcə müzakirə mövzusu deyil. Rus diplomatın sözlərinə görə, bu istiqamətdə dialoqa başlamaq üçün Rusiyanın əsas şərti ABŞ-ın özünü strateji silahlara dair proqram və layihələri haqqında əsaslı bir müzakirə aparmağa razılıq verməsidir. Buna görə də bir daha Amerikalılara deyirik ki, strateji sabitlik barədə müzakirə yalnız mürəkkəb ola bilər. Bu diyalog zamanı milli təhlükəsizliyimizi təmin etmək vəzifəsi rəhbər tutulsun.